Ucar rayonunda piyadanın ölümüyle neticelenen yol kazası baş verib. Milli TV'nin yerli bürosunun verdiği məlumata əsasən bildirilir ki, hadisə bugün günorta saatlerinde Bakı-Qazaq əsas magistral yolunun Ucar rayon Ənvər Məmmədxanlı kəndindən keçən hissəsində baş verib. Belə ki, qoşqulu Kamaz markalı yük maşını yolu keçən piyada Kürdəmir rayon sakini 1949-cu il təvəllüdlü Bəhrəm Şərifoğlu Dəmirovu vurub. Hadisə deməli Kürdəmir rayon sakinidir, Bəhrəm adlı şəxsi. Dəfn mərasiminə gəlmişdi. Evinə qayıdarkən yolu bəli, bu kəndə küçəkən kəndinə. Yolu keçərkən avtomobil qəzasını gördüyünüz kimi Kamaz markalı maşın vurub bu hadisə baş verib. Bir adam aldığı ağır xəsarətdən hadisə yerində dünyasını dəyişib. Faktla bağlı Baş Dövlət Yol Polisinin İstintaq və Tədqiqat Şöbəsində araşdırma aparılır. Səmrə Mirzə qızı Devran Əskərov, Rövşən Qasımov, Milli TV üçün.